Beynəlxalq Şəffaflıq Təşkilatının milli bölməsi olan Şəffaflıq Azərbaycan Təşkilatı 2016-cı il üçün korrupsiya qavrama indeksini təqdim edib. Məlumatlara görə bu il Azərbaycan indeksdə 30 balla 176 ölkə arasında 123-cü sırada yer alıb və Afrikanın Cibuti, Sierra Leone, Cənub-Asiyadakı Laos, Amerikaqadakı Honduras, Paraqvay Respublikaları, Meksika və Moldovayla bir sıraya düşüb. Reytinq 0-100 ballıq qiymətləndirmə şkalasına əsasında hazırlanıb. 100 bal olduqca təmiz, 0 olsa olduqca yüksək korrupsiyalaşma səviyyəsini göstərir. Odur ki, illər üzrə müqayisə apara bilmək üçün ölkələrin yeri deyil, xalı daha vacib əhəmiyyət kəsb edir. 2015-ci ildə Azərbaycan 29 balla 168 ölkə arasında 119-cu yer tutmuşdu. Azərbaycanın 2016-cı ildə korrupsiyanı qavrama indeksində mövqeyi əvvəlki illə müqayisədə 1 bal yüksəlib Qafqazdakı qonşulardan Ermənistan 33 xalla, 113, Gürcüstan isə 57 xalla 44-cü yerdədir. 2016-cı ildə korrupsiyana qavrəm indeksin hazırlanmasında ümumi olaraq 13 fərqli hesabatdan istifadə edilib. Bu hesabatlar antikorrupsiya siyasətinin səmərəliliyinə təsir göstərən bir sıra siyasi, iqtisadi və sosial xarakterli meyarlar üzrə ölkələrin mövqeyini qiymətləndirir. Azərbaycana dair məlumat isə 7 fərqli mənbə əsasında hazırlanıb.